Ölkə iqtisadiyyatında ümumidaxili məhsul 6,8%, qeyri-neft iqtisadiyyatı 10%-dən çox artıb. Bu artım sənaye istehsalı sayəsində 4%, qeyri-neft sənaye istehsalında isə 18%-dən çox təşkil edib. Bu barədə məlumat verən Prezident İlham Əliyev xarici borcun azalmasında da müsbət dinamikanı vurğulayıb. Belə ki, ölkənin xarici borcu 600 milyon dollardan çox azalıb. Xarici ticarət dövriyyəmiz 60%-dən çox artıb. İxracımız təxminən 2 dəfə artıb. Əlbəttə ki, burada artan neftin qiymətləri də nəzərə alınmalıdır. Ancaq qeyri-neft ixracımız da kifayət qədər artıb, 45%. Keçən ilin aprel ayı ilə müqayisə etsək, keçən il aprelində xarici dövlət borcumuz ümumdaxili məhsulun 18%-ni təşkil edirdi. Hal-hazırda cəmi 12,5%-ni təşkil edir. Azərbaycanda xarici ticarətin balansı da müsbətdir. Bu sahədə müsbət saldo cəmi 3 ayda 5 milyard dollardan çoxdur. Ölkələr daha çox idxala kökləndiyi bir vaxtda Azərbaycanda təkcə 3 ay ərzində 5,1 milyard dollar gəlir əldə edilib. Ölkənin ixracı idxalını üstələyir ki, bu da olduqca vacibdir. İşğaldan azad olunan ərazilərdə aparılan yenidən qurma işləri ilə bağlı vəziyyət də ürək açandı. Üstəlik, Azərbaycan azad edilən torpaqları 100% öz gücünə bərpa edir. Qarabağda yenidən qurma işlərində iştirak edən xarici şirkətlər isə sadəcə podratçı rolunu oynayır. Qarabağ və Zəngəzurda dağıntıların dünyada bənzəri yoxdur. Heç ikinci dünya müharibəsində bu qədər dağıntılar olmamışdır. Adətən belə müharibələrdən sonra donor konfransları yığışır. Beynəlxalq təşkilatlar yığışır və bərpa planı icra edilir. İndi yenə də ikinci dünya müharibəsinin tarixçəsinə nəzər salmağa kifayətdir. O vaxt Marshall planı tətbiq edilmişdir. Amerika Avropanı yəni bərpa etmək üçün bu planı əgər tətbiq etməsəydi, Avropa öz gücünə bəlkə də 50 il bərpa edə bilərdi. Qarşıda duran vəzifələr də olduqca böyükdür. Belə ki, Şuşa, Cəbrayıl, Kəlbəcər, Zəngilan, Qubadlı şəhərlərinin, Hadrut və Suqovşan qəsəbələrinin baş planları hazırlanmalı, daha sonra Qarabağ və Şərqi Zəngəzura aid olan investisiya proqramında əlavələr edilməlidir. Yeri gəlmişkən, azad edilən torpaqlarda ötən il 4 su elektrik stansiyası inşa edilib. Bu il 5 stansiyanı Azərenerji bərpa edəcək. Dövlət başçısı sahibkarlara səslənərkən deyib ki, qalan stansiyaların bərpası ilə sahibkarların məşğul olması daha məqsədə uyğundur. Çünki bu, sahibkarlar üçün əlverişli investisiyadır. Bundan başqa, Zəngilan aeroportunun da bu il istifadəyə verilməsi nəzərdə tutulur. Laçın Beynəlxalq Hava Limanının inşası isə 2024-cü ildə reallaşacaq. Nərmin Kərim, İTV Xəbər.